Qarabağın Ermənistanın işğalından azad edilməsinə necə dəstək olduqsa, Qarabağın bərpasına da elə dəstək olacağıq. Bu barədə Türkiyənin vitse prezidenti Fuad Oktay bildirib və deyib ki, iki ölkə arasında iqtisadi münasibətlərin də qardaşlıq münasibətləri səviyyəsinə çatması üçün əllərindən gələn edəcəklər. Türkiyənin Şəhər Salma Nazirliyi işğaldan azad edilmiş ərazilərdə ağıllı şəhər modelinin qurulmasına, Energetika Nazirliyimiz isə yaşıl enerjinin tətbiqinə dəstək verəcək. Statın sonu.